Bu Cennet Əliyevdir. Adı Cennet olsa da uşaqlıqdan ehtiyacın hər üzünü görüb. Amma sonradan Sovetlər ölkəsinin ilk rəsmi milyonçusu olub. Milyonçu Cennet kimi tanınıb. Böyük adamlarla dostluq da eləyib. Hətta ilanla da yola gedib. Pələnglə əməlli başlı döyüşüb. Kəndirbazlığın sirrlərini dərindən öyrənib. Bakıdakı teleqüllənin başına Quran ayələri yazılmış bayraq asıb. Düzəltdiyi böyük Zülfüqar qılıncı ilə vətənpərvəri hisslərini qaldırmaq istəyib. Cin atına yox, ağ ata minib, olub ağ atdı oğlan. Pulları əlindən çıxandan sonra atdan düşüb. Daha sonra ömrünün qara xanalı günlərini, yəni həbsxanalı və dəlixanalı günlərini yaşayıb. Dəmir barmaqlıqlar arasında otursa da, dünyaya barmaq arası baxmayıb. Bir sözlə, adı cənnət olsa da, bu dünyanın cənnətini də görüb, cəhənnəmini də. Qalan şeylər haqqında özü danışsa yaxşıdır. Vaxtı ilə mən keçmiş polisdə Abuxeyr Suluq vasitəsindən belə bir xidmətdə işləmişdim. Həmin suluqmanın, həmin xidmət idarəsinin özündəki haqsızlığa qarşı mübarizə apardığıma görə məni oradan qovdular. Qovulandan sonra yenidən qurumu oldu. Mən də sadəcə olaraq həm iqtisadiyyatçı olduğuma görə, həm də əməliyyatçı keçmiş polis zabiti, bütün qanunları, yəni onun sirlərini bildiyimə görə mənə çox asan oldu ki, ölüm malları, ölü istedadları çox vaxtında dirildib, öz xeyrimi gördüm və böyük pullar qazana bildim. Yəni Allah deyir, səndən hərəkət, məndən bərəkət. Təbii. Hərəkət elədiyinə görə, bəli, ona görə qazandın. Sən bu pulları qazanından sonra qeyri-ənənəvi məşğuliyyətlərdən də məşğul olmağa başladın. Yəni pələng döyüşməkdən, kəndirbazlıq peşəsinin incəliklərini öyrənməkdən, ilanla münasibətdə olmaqda və bir çox indi sadaladığım işlər kimi. Buna hardan ehtiyac yarandı? Pulun çoxluğu idi, yoxsa? Xeyr. O vaxtlar Qarabağ problemi müharibəsi başlayanda mən də Azərbaycan xalqın bir evlad kimi bu müharibənin yaranma səbəblərini öyrənməyə başladım. Öyrənib gəlib dayandım dünya tarixində. Dünya tarixində də öyrəndə ümumiyyətlə belə bir sual çıxdı ortaya ki, bəşər hardan yaranıb və nəyə görə bu müharibə edir? Bəşərin yaranma tarixini materialistlər tərəfindən izahı məni qanı eləmədi. Səmavi biliklərə müraciət etmək yolu oldum. O cümlədən də qədim Veda biliyinin əsasını qoyan Krişnaizm cəryanında oldum. Sonra Xristianlığın Həzrəti İsa Aleyhisselamın təlimini öyrəndim. Sonra Qum, Məşə, Kərbəla, Məkkə, Mədinəni, Şamı ziyarət edib gəlib, Quran-ı Kərimi əvvəldən axıra analizindən öyrəndim. Daha sonra isə Sabahı ilə yadilli işğalçılara üzərində qələbəyə ümid rəmzi kimi Həzrət Əleyhisselamın rəmzi Zülfüqar qılıncının istehsalına başladı. Zülfüqar qılıncından biraz sonra danışarıq da, yəni bu pələngdən... Bu da gedim. Məsələ burasındadır ki, insan Azərbaycanda belədir ki, hər bir xalqın, hər bir millətin özün mifologik qəhrəmanı var. Yəni o zaman Azərbaycanda indi də həmişə insanlar bir xilaskara ehtiyac duyur. Pələnglə ilanın qabağına getmək, pələng ilanın boynuna sarmaq, pələngin qabağına getmək, kəndirin üstünə qalxıb kəndirbazlığı öyrənmək, bunlar hamısı insanın özünü psixoloji müvazinətdə saxlamağın məşqləridir. Mən o psixoloji müvazinətdə saxlamam. Çünki harada böyük pul varsa, orada böyük həyəcan var. Yəni, müxtəlif təqiblər var, təziklər var. İstər rəsmi dövlət məmurları tərəfindən, istər qeyri dövlət məmurları tərəfindən. Bu psixoloji müvazinətdə də daim təqiblərdə qalmaq üçün o, müəyyən bir məktəbi keçməlisən, müəyyən bir məşqləri eləməlisən. O cümlədən də pələngin qabağına getmək, ilanı boğazıma sarmaq, kəndirin üstündə deməli, getməyi öyrənmək. Bunların hamısı mənim psixoloji damına nəzərdə. Özümü psixoloji müvazinətdə saxlamağın məşqi idi. Əgər də oradan da vaxt ilə mənim məşqlərim olmasaydı, 2 il bundan qabaq 9 ay məni 3 ay yarım şüvələn həbsxanasında nahaqdan saxlamaq, sonra da 9 ay yarım dəlxanada saxlamağım bu psixoloji naqruzqasına çətin ki, mən dözə bilməzdim. Amma bu işləri öyrənəndən sonra sən müflis oldun. Mən müflis olmadım.
mən qarət olundum. Müflis olmaq olar ki, biznesmen ağlının ucundan müflis olur. Düzgün iqtisadi fəaliyyətini qura bilmir, o bankrot olur. Mən isə bir qrup mafiyoz qüvvələr tərəfindən mən qarət olundum. Yəni, şeytan başqa, cin başqa. Qatışdırmaq lazım deyil bunlar. Yəni, bir müddət sən öyrəndin çoxlu pul olan həyata. Ondan sonra elə bir gün olub ki, heç yəni, pulun olmayıb. Hətta metroya girəndə metro üçün jetonun da olmayıb. Bə pullu günlərdən pulsuz günlərə keçmək necə? Çox çətin oldu? Yox, məsələ burasındadır ki, biri var maddi dünya bağlılıq. İnsan əgər maddi dünya bağlıdırsa, o 100 dollar da yüksələndə infak vura bilər onu. Əgər maddi dünya bağlı deyilsin, sən milyonlar da itirəndə sən heç bir təsir eləmir. Təsir edir, təbii. Amma ondan böyük faciə eləmək lazım deyil. Həzrət Əli Aleyhisselam deyir ki, hər kəs ki, kiçik müsibətləri böyük sayarsa, Allah Teala onu ondan da böyüğünə düçar edir. Buna niyə müsibət edirik? Var idi, çox gözəl. Yox idi, indi çox gözəl. Bunun ağzında görmüşük, çoxunda, yoxunda. Lap bundan sonra olmayacaq, bundan sonra da boruş tutacaq. Hər gün nə olsun? Yəni, Azərbaycan oğullar var ki, getdi Qarabağda həyatın qurban verdi. Ailələri başsız qaldı. İnsan gedir, tutuq yerdə, adı zəlzəl oldu. Adam oturduğu yerdə də başına panel düşə bilər. Sən şər qüvvələrlə mübarizə eləmək üçün Zülfüqar qılıncı da düzəltdin də. Onun köməyi dəydi. Özü də aparıb sən bunu hərbi hissəyə, bizim milli əskərlərimizə verdin də. Yəni orada oldu. Niyə məhz onlara, başqalarına yol? Məsələ burasındakı birinci növbə deyim ki, mən şər qüvvələrə qarşı mübarizə aparmamışam. Şər qüvvələrdən daim qorunmağa çalışmışam. Bax, qorunduğuma görə də Həzrət Əli Aleyhisselamın zülfüqarını düzəltmişəm. Çünki ki, Həzrət Əli Aleyhisselamın zülfüqarı bütün qılınclarda fərqli olaraq hücum yox, müdafiə qılıncı olub. O cümlədən də Azərbaycan bu da özü Ermənistan təcavüzündən müdafiə mövqeyində dayanıb. Azərbaycanda təbii ki, Həzrət Əli Aleyhisselamın o bölükdə nəhən zülfüqarı Azərbaycanın əskərinə çatmalıdır. O mən də olmasaydım, qeyri bir adamın əlinə Allah Teala onu nazil edəcəkdi. Əgər hər kəs ki fikirləşir ki, mən Həzrət Əlinin zülfüqarını düzəltmişəm, küftə bozbaş mollalarını müdafiə eləmək tamamilə yanılır. Mən insanlar tanıyıram ki, ömür boyu araq içir, ancaq onun qəlbində olan Allaha etiqadın, imanın, min də bir neçə axudlarda alnını ömür boyu 70 il möhrə döyənlərdə görməmişəm. Ona görə də yenə qatışdırmaq lazım deyil bunu. Mən onun haqqın qılıncı kimi, əgər rəmzilər vacib şey olmasaydı həq döyüşündə, nə üçün bayrağı üç rəngindən rəhliksiniz, hamımız da dururuz, dizimizi qoyub yerə öpürük. Əgər rəmzilər doğrudan da insanın psixoloji müvaziyyətlər saxlanmasında, ümumi məqsədə çatmasında, müqəddəsliyin bir simvolu kimi saxlanmasında vacib rol oynamasaydı, nə üçün bayrağı belə eləyirik? Həzrət Əli Aleyhisselamın zülfüqarda həq döyüşündə, ümumiyyətlə, mənəvi silahı olmayan kəs həq döyüşündən qalib çıxa bilməz. Dinə çox bağlı adamsan da, amma bir müddət sən başqa təriqətlərə, məzhəblərə də qulluq eləmsən, yəni məşğul olmuşsan o işdən, amma yenidən İslam'a qayıtmışsan və bunun səbəbi? Birinci, hər şeydən əvvəl deyim ki, mən nə bütpərəsəm, nə xaçpərəsəm, nə müsəlmanam, hər şeydən əvvəl mən insanam. Bütün dinlər yeryüzünə gəlibdir insanları bir bayrağın ətrafında toplamağa. Siz elə mənə bir din göstərdin ki, o bütün dinlər, o elə bir din göstərdin ki, bütün insanları ətrafında toplayabilir. Toplaya bilməyib. Ancaq insan istəsə, dinləri özündə birləşdirə bilər. Bir insan bir dini qəbul edirsə, digərini inkar edirsə, artıq o Allahsızdır. O da Allahın evidir. İndi biri xaç çevirir, dinə inanır, biri qulu tutur, biri də belə inanır. Bu nə qədər düzgün haldır ki, indi götürək deyək ki, niyə? Filan kəs Allaha belə inanmır, belə inanır. Cənnət, ağıllı adamlardan biri deyib ki, insanlar çox mətləblərdən qanmaq üçün gərək müəyyən bir müddətdə qapalı bir yerdə saxlanılsın. Ya həbsxanada mı, ya dəlixanada mı? Yəni o qapalı yerdə insan özü haqqında fikirləşsin, dünya haqqında fikirləşsin. Yəni fikirləşməyə daha çox imkanı olsun. Və sən həbsxanada da yatmışsan, dəlixanada da yatmışsan. Bu yolu keçdin, bu yol sənə nə verdi? Bu yol hər şeydən əvvəl onu verdi ki, insan, deməli, hər şeydən əvvəl onu deyim ki, cənnət cəhənnəm bu dünyada da mövcuddur. Bunun cənnət hissəsi azadlıqda, cənnət hissəsi həbsxanadır. Oranın kameralar, oranın qırqazanlardır. Gündə bir saat onu çıxardırlar, nəfəs alır, bir də qatırlar ora. Nə dedir ki, cəhənnəmdə yandıracaqlar, diriləcəklər birdən. Orada da bir saat dirilir, sonra qalan 23 saati yandırır. Yəni,
mən deməzdim ki, həbsxana insanı özünü dərk etmək üçün gözəl yerdir. Xeyr, nə gözəldir? Nə gözəldir? Bir ikinci, o qədər insanlar var ki, elə bir belə dahilər hamısı gələk edir, həbsxanada yata gələr. Həbsxananın da özündə orada haqq və nahaq yatanlar var. Düzdür, baxanda görsən ki, şafqa orqusundan, papa orqusundan tutmuş, hündürşi orqusundan kimi kifayət qədər orada tutsaq var. Ancaq mən orada, indi gəlin görək, bir dənə prokuror orada oturur. Yəni, bu prokuror hamısı göydən yemiş bura mələklərdir. Bu ayrı söhbət. Amma bir şeyim yadıma düşdü, deyirəm ki, nahaqdan qoluma qandal vuruldu, sızladı qandal, bir çaman oldu. Dəyənəklə mənə divan tutuldu, ağladı zindan, saz yalan oldu. Mən nahaqdan özdə necə tutuldu? Həzrət Əli Salamın 12 metr, 12 santim, 12 millimetr zülf qarını düzəltdim. Məhz Həzrət Əlinin qətl günündə tutdular. Məhz mənim ümumimiz sayının 12 ay, 12 gün zindanda saxladılar dəlxana ilə bir yerdə. İndi bu ümumiyyətlə, bu xalqın faciəsidir. Bir prokurora, o prokurora sual verilir. Mənim bizim şişət hüquqşunasam. Bəyəm, mən bilmirəm ki, mənim hansı fəaliyyətində cinayət əməli var, hansı fəaliyyətində qeyri-cinayət əməli ola bilər. Sadəcə olaraq, bunlar gəldi, qılıncın yolunda qoyduğum nəzir qütüsünə əl uzatdı. Mən tutdum biləyindən, adam kimi bir neçə fəaliyyət, gördüm ki, bu hayasızlıq eləyir. Mən buna 4 metr üzruna uzatdım, verəm bu prokurora. Mən buna, bəs yaxşı, bax, belə bir rüşvətxorluğun da əndazəsi var, onun da bir həddi var. Da, yəni, bu məmləkətdə yer tapa bilmədin, gəlin nəzir qutusuna pul götürürsən. Buna da, mən buna yaxşı 4 metr üzruna verməyim bu prokurora, nə verim? Və bu məmləkətdə onda zəlzələ olmasın, nə olsun? Başımıza panel düşməsin, nə düşsün? Zurna məsələsini biz bir vaxtlar verdik, öz verilişimizdə verdik. Yəni o zurna qəflətdə yatanları ayıltdı mı? Yəni bir mətləb acıq oldu mu onlara? Əslində, bu zurna Quran-ı Kərimdə İsrafil mələyinin qiyamət gündə səsləndirəcək öyrənci surdu, o müqəddəsdir. Və digər tərəfdən, qəflət yuxusuna elə yatan mənə özüm idi. Mənim isə ağlıma gəlməzdi ki, nəzir qutusuna əl uzadar prokuror və bu cəzasız qalar və mən həbsxanaya düşərəm nahaqdan. Həbsxanaya düşəndən sonra gördüm ki, qəflət üstündə yatan mən özümmüşəm. Hələ inanırmışam. Ölkə başçısı fərman verir. Əsasız yoxlamalar qəti qadğın olsun. Bir-birinin dalınca fərman verir. Yanvarın 7-sində axırınca fərmanı çıxır əsasız yoxlama haqqında. Yanvarın 7-sində əsasız yoxlama ilə mən həbs olunuram. Yaxşı, qanunu arxalanırıq, qanunu düşünürsən ki, bunlar qanunu pozar da bu boyda pozar, da bu boyda pozmaz ki. Ona görə də qəflət üstündə yaxın mən özüm də ayıldım. İndi mən fikirləşirəm ki, Həzrət Əli Aleyhisselam deyir ki, ümidini yerdən, millətdən, xalqdan, insanlardan üzüb Allaha bağlayan kəs rahat olar. İndi mən ümidini indiyə qədər çox bağlamışdım, indi bundan sonra da lap çox bağlayıram bunu. Da qanunlara yox. Cənət, yaxşı günlərində, pullu vaxtlarında dostların, tanışların çox idi da. Bəs bu həbsxanaya düşəndə, ondan sonra dəlixanaya düşəndə səni axtaran oldu mu? Yəni, sənin dostların siyasında adı sanlı adamlar olub. O cümlədən Kalmıkyanın prezidenti Kirsan bəylə olub. Heç axtarı biliblər sizi? Məni, bəli, oradan da axtarıblar. Çox təəssüf olsun ki, tanınmış ziyalıların adamların içində Sabir Üstən Panlıdan, və iman sahiblərindən, baba Pünhanla başqa kimsə gəlib mən orada axtarmıyım. Çox təəssüf oldum. Mənim başıma gələn bu hadisə, bu müsibət mənim dostumla düşmənimi ayırmağa öyrətdi mənə. Bax, türmə, dəlixana mənə ən böyük verdiyi bu oldu. Dostumla düşməni seçməkdə mənə kömək öyrətdi. Və o Kirsan bəylə necə əlaqəniz var? Əlbəttə əlaqəmiz var, bəli. Sən uşaq vaxtı internat deyilən bir təhsil müəssisəsində oxumusan da, sonra pulun olanda internatlara yardımlar aparırdın, sonra dəlixanadan çıxandan sonra imkan dairəsində dəlixanaya gedib həmən dəlilərə... Sigaret verirəm, gücüm ona çatıb. Gücüm ona çatıb da. Sən necə qarşılayırlar? Hər yanda yaxşı, çünki nə üçün, mən sizə bir şey deyim, ümumiyyətlə, yetimin milləti olmur. İstəyir Rus olsun, istəyir Qeyris olsun, istəyir Azərbaycanlı olsun. Yetmənlə millət. Ona görə də mən 2 il yarımdan qabaq Stavropol oldum, Stavropoldaydım. İqtisadi fəaliyyətinə əlaqədə getmişdim. Orada da imkanım çatdı, hər uşağa bir dənə istəyir orqan aldım, verdim təzəsin. Çünki orada deyirdilər ki, onların uşaqların orqanları çatmır, qışda işləyirlər.
böyük çirk gelmişdi, çirkə bilet aldım, özüm apardım. Hamısını da cibinə pul koydum ki, perelik vaxtı, fasilə vaxtı o perojunu alsın ki, başqa atalı, analı uşaqlar perojunu alanda bunlara mənəvi şerb olmasın, mənəvi əziyyət olmasın. Yani bu baxımdan, əlbəttə ki, mənim əlimə pul üçün də yetimlərə, yüksürlərə, imkansızlara kömək eləməkdən mən zövq alırım. Mən ondan təsəlli tapıram. Bu normal haldır. Yəqin ki, sizin imkanınız olsa bunu siz de edersiniz. İndi imkanım olanda bunu eləyirəm, imkanım da olanda sadəcə olaraq mən də o məzlumlardan biriyəm. İndi Allah Teala verən də o da alan da olur. Verər çox gözəl vermədən. Bir müddət dəlxanada qaldın da. Orada 9 ay. 9 ay. Orada da bunu deyim ki, insan ana bətnində 9 ay qalır. 9 ay dəlxanada qaldım. Bəli. 40-a yaxın adam öldürən dəllərin içində avtomatın altında. Yəni, mən bildiyimə görə, deyirlər orada bir neçə gün olmaq kifayətdir ki, insan öz əqlini itirsin də, yəni, bəli. Onlardan düz. Elə bəli, tamamilə onu düz elə fikirləşir. 9 ay necə dözdün, özünü saxladın? Sadəcə olaraq, insan iman yeri olan kəs, heç zaman məhv eləyə bilməz. Mən orada bir duanı da özümə dedim ki, dedim, ay Allah Teala, var dövlətim aldın əlimdən, Elə sağlamlığıma dəymə, azadlığıma əlimdən alma. Azadlığımı aldın, sağlamlığıma dəymə. Sağlamlığımı alsan əlimdən, ağlımı əlimdən alma. İşte ağlımı əlimdən alsan, onda imanımı əlimdən alma. Yox, əgər imanımı əlimdən almaq istəsən, onda canımı imanımdan qabağa ki, yana imansız gəlmək. İmanı olan kəsi məhv etmək mümkün deyil. Fərq yoxdur. Hansı təriqətdə, hansı dində olur olsun. İmanın varsa səni məhv etmək mümkün deyil. Və ondan sonra da təbii ki, mənə əziyyətli oldu. Psixotropi ilə adi dubinkadan ona görə fərqlənir ki, adi dubinka insanın beyninin yuxarı hissəsinə dəyir, baş hissəsinə. Ancaq psixotropi ilə bir dubinka olur, düz insanın beyninin içində sancılır. Əgər Zülfüqara mənim meditasiyam olmasaydı, ona mən dözə bilməzdim. Və onun dəhşətinin nə qədər o filmi ucası olur, bir var onu filmi ucası görürsən, bir dəvə filmi ucası yaşayırsan 9 ay. Bunu da yenə də sayıram, Allah Teala mənə talih yazsın. Niyə? Nətər olur bir dənə maşını sürməyi öyrənmək üçün gedib 6 ay formalində olsa bir prav almaq üçün oxuyursan. Elə deyilmi? Bəs o bölükdə Həzrəti Əli Aleyhisselamın Allahın nəhz Zülfüqarını müəllif olmaq üçün Allah Teala sən heç bir il oxutmasın. Hələ Allah Teala mənə güzəşt elədi, ona görə bəlkə də 15 il oxumalıydım türmədən. Bunu normal hal sayıram, bunu da Allah Teala'nın bir alın yazısı, talih yazısı sayıram. Yoxsa günahkar artmağı nə var ki? Ancaq təbii ki, elancı prokuror mənim övründə başlaya bilmərəm ki, gəlb nəzir qutusunun nəzirdən də bu umur. Ta artıq bunlar bu xəstəliyə çevrilibdir. Ta belə olanda təbii ki, bunun mən haqq səsimi qaldıracağım. Cənnət, əvvəllər bir müddət, yəni söhbətimizin əvvəlində mən qeyd elədim də, bizim teleqülliyə üstünə, başına, ora Quran ayələri yazılmış bir bayraqda çıxarılmışdı. Ağ at almışdın, ağ atın üstündə gəzirdin də. İndən belə bu işlərdə məşğul olmağa planın varmı, imkanın varmı, la pulun olsa da indən belə yəni qazana bilsən? Yoxsa bunlar hamısı keçilmiş bir mərhələdir? Ya, o yəni, bir mərhələdir, sənə... o yaşa uyğun. Bunların hamısı ondan ibarətdir ki, birinci... Onu deyim ki, hər bir insan, dinə gələn insan niyə gəlir? O, real həyata etiraz edir, dünyasını dəyişir. Yəni, reallıqdan gəlir, bir kömək tapa bilmir, gəlir abstraka. Yəni, bunun mənası var, insan elə belə gəlmir dinə. Və təbii ki, mənim Quran ayələrindən yazılmış bir bayrağı 92-ci ildir, 91-ci ildir yadına çıxıb, teleküllərinin başına onu saçdırmaq, o mənim o protestimidir ki, yəni, bu haqqınla haqqdan ayıran bir mənim simvolumudur. Sonra da gəldi, o simbol öz yerini verdi Həzrət Əlinin Zülfüqarına. Yəni, bu baxımdan bunu mən, indi təbii ki, mənim 48 yaşım var. Bundan sonra mənim, əgər müəyyən dövlət idarələrinin, səhmdar cəmiyyətlərinin mənə böyük borçları var. Baxmayaraq ki, mən kirayədə qalıram, cibində metro jetonu yoxdur. Mənim dilənçilikdən milyonçuluğa, milyonçuluqda dilənçiliyə olan məsafəm bir günün içində ola bilər. Və təbii ki, özür istəyirəm, elə mən istəyirəm, mənim də məqsədim ki, əgər belə bir Allah Teala təzdən əvvəlisi şansı mənə vermiş olsa, mən özümün məktəbimi yaradacaqım, yəni gənc biznesmenlər məktəbini, yəni gimnaziyasını, belə deyək, internet təmayül məktəbini, ancaq bütün istiqaməti olacaq, gələcək əsas istiqaməti onun ruhani biznesmen. Yəni, həm ruhaniyyəti öyrənir, həm böyük pul qazanmaq öyrənir, amma
o pula bağlanmır. Yani insan nə etməlidir? Maddi kamilləşməlidir, maddi kamilliyyətin keçməlidir mənəvi kamillə. Necə ki, stolbada mantyor bir qısım bəlkə də bir qaldır. Yani olmalıdır, kamil olmalıdır. Yoxsa cırıq şalvarından haqqa gəlməyə nə var ki? Cırıq şalvarından dərviş olmağa nə var ki? Hünərini görüm, milyonundan gəl dərviş ol. Milyonsal ancaq ona bağlanmır. Qazandığını da haqq yolunda, insafıyla öz demək kasıba, küsba, yetimə, yüsürə imkansız əl tükünün. Onda mən deyim ki, sən milyona bağlanmırsan. Yoxsa nə var ki, bu villalar biz bəzi görür ki, necə dizinə vurur, gör, necə tikiblər. Allah özünə qismət eləsin. Amma mənim milyonlarım olanda da, olmayanda da, məni 2-3 otaqlı kvartira həmişə qan edib. Hələ milyonlarım olanda, hələ bilsə bir maraqlı şey deyimsinizsə, qərb olar, üzr istəyirəm, evlənən vaxtı, evlənən qadın gəldi gördü ki, bir belə milyon sahibi pərdə əvəzində qazet vermişəm pəncəriyə. Çünki o qazet də mənə qan eləyirdi. Yəni, mənim üçün fərq yox deyil. Pulum olanda da yediyim, həmən qidan yeyirəm, indi də. Həmən çaydı, o çaydı indi də. Hələ pulum olanda özüm pul verib çay alıb, indi pulum yox deyilsin, mənə çay başqası alır, verir, həmən çaydı da. Yəni, sonuncu sualı mən elə bunu vermək istəyirəm ki, o vaxtlar yenə, həmən söhbətə qayıdıram ki, ağ ata mindin, ağatlı oğlan oldun da, o xoş günlərdə. Ağatlı oğlan olmadı. Mən sözü isəm, mən o zaman, səmmi deyirəm, mən Həzrət Əli Əleyhisselamın ağatı, o Əlinin rəmzi ağatı düldülüdür. Bu ağ geyim Həzrət Əlinin rəmzi geyimidir. Rəmzi qılıncını düzətmişəm, mənim kumrimdir, ona bənzəmək istəyirəm. Bilirəm, yəni İkinci bir şey, at dediniz, yadıma düşdü. O ağatımı da Keçəl Həmzə Köroğlu'nun qıratını aparan kimi, onu da bir məhsəl rəhbəri mənə alladır, götürüb aparıb, saxlayıb tövləsində. Axırıncı gün malumatım atım da gedirdi. İndi ona görə deyirəm, qutarıram ki, deyirəm ki, hər şeyə həvəskərəm mən, gəşəyir, gəhbəstəkərəm mən. Birdən desəm, gəlmişəm, xilaskərəm mən, yox, inanmazdır, çünki günahsız günahkərəm mən. Dəli divanəyəm mən, atdan düşmüş piyadəyəm mən. İndi aha. Yəni, o ağ at səni gözləyirmi, onu minə biləsəmi birdə? Minəcəyəm, özdə yerində bilirəm ki, onu hansı tövlədə gizlədiblər, birazdan gəb gətirəcəm. O ağ atı minən sonra da Murad əmzidir, onda görəsiniz ki, milyonlar yavaş-yavaş külək gətirir. Özdə mənim halal qazancımdır, halal qazancı heç kim bilə bilməz mənim ki. O mənim qismətimdir. Özdə ağ atıla, inşallah gələcəm bu ayın esin həyatına, düzdür, orada milyon gətirməyəcəm, patologu gətirəm bir dəstə Şirvan. Tək ki, sənə ağ atdan gəl, esinə gətirməsən də olar. Elə sənə bu yolda uğurlar arzu edir. Çox sağ olun, çox minnətdarım. Bu da belə. Cənnət bir vaxtlar minib düşdüyü ağ atı yenidən minmək istəyir. Deyir, icid odu atdan düşüb atdana, icid odu hər sətinə qatdana. Atdan düşüb yenidən atlanmaq bəlkə də çətin olmazdı, əgər arada keçəl həmzələr olmasaydı. Vəssalam.